Dünən mən özüm də başa düşmədim ki, nə baş verir. Tarqo da dostlarımla məclislərdim, çıxıb yenə getmək istəyirdim. Fəvvarlar meydanına çıxanda gördüm ki, bir qrup jurnalist, gənc fəallar yığışıb, polis nəfərləri də soxudu. Mən soruşdum, nə baş verir burada? Heç kim heç də konkret cavab verir. Deyib ki, aksiya olacaq. Mən dedim ki, ya, yəni bizlik deyilsə, mən evə gedirəm. Maqdonsun, İsa Plaza yanına çatmaq, İsa Plaza yanına çatmaq, bir də gördüm ki, arxada bir 40-50 nəfər kütlə gəldi ancaq. Polislər də bir 10 polis dağınca qaçdı. Ondan sonra, deməli, maşına mindirdilər. Başıma, başqan başıma keçirdilər, görməyim, vura-vura. Belə gəzdirincə istədilər, aparsınlar xətərlər, polislər əksinə sonra oradan Eldən aparın, qarada polislər əslində, belə döyə-döyə aparıblar, lök baxanda bir səhralıqda deməli, çıxardıblar və maşından düşürdükdən sonra da davam edir həmin proses. Döyüldü, alçaldırdı. Yəni, 6 nəfər bir nəfərə qarşı. Orada o üçün dedim ki, ayət olmasa bir-bir ağırlar gözünü Ondan sonra aksiya ilə bağlı mənə yalnız sual verildi ki, işte, təşkilatçı kimdir, sən təşkilatçı, nə məqsədin var. Mənim də həqiqətən də heç nə xəbərim yox. Mən də bildim ki, nə aksiya, nədən söhbət ki, mən evə gedirdim. Yəni, bütün bu onu göstərir ki, aksiyalıq orada heç bir şey yox idi. Çünki mən aksiya iştirakçısı deyildim, aksiyanın təşkilatçısı da deyildim. Deməli, görünən oldu ki, bu döyülmənin arxasında başqansı səbəb dayanır və mən bələdiyyəyə namizəd olaraq indi parlament seçkilərinə də namizədliyinə iləri sürmüşəm. Düşünürəm ki, seçki kampaniyamda bunları ifşa elədiyimə görə, bunların əsr yüzünü ortaya qoyduğuma görə bu həm də bir mesajdır ki, mən bu seçkilərdən əl çəkin və elə, çünki məntiq yox idi. Döyülmənin konkret səbəbi yox idi ki, deyərlər ki, səni buna görə döyülür, heç bir səbəb yox. Ondan sonra dostlarım səhralıqda mənə atdılar, telefonumu qaytarıblar. Mən də dostlarıma yazdım ki, bilmirəm haradayım. Ünvan atdım ki, bura gəlsəniz, nəyə götürəsiniz, götürüblər, getmişik xəstəxanaya. Xəstəxanada həkim müayinədən keçib, bədənimdə yazıblar ki, döyülmə əlamətləri var, əzilmə ləkələri var, amma heç bir sınıq və s. yoxdur. İndi biz xəstəlik ağzını alıb, prokurorla müraciət edəcəyik. Daxilişlər Nazirliyinin yaydığı məlumata münasibətiniz necədir? Daxilişlər Nazirliyinin yaydığı məlumat çox absurddur və mən düşünürəm ki, açıqlama yaymasaydılar ondan daha yaxşı idi. Yəni, bir ağırçılıq bildirmək ki, mehman saat 10-da aksiya vaxtı, İctimai Səhər Pozan vaxtı tutulub. Mən saat 22:00-da evdə idim, Fəvvarlar meydanı tərk etdim. Mənim tutulma vaxtım gecə 12-dən sonra baş verib və mən heç bir aksiyada iştirak eləməmişəm, İctimai Səhər pozmamışam. Yəni, o, sonra bildiriblər ki, mehmanı sərbəst buraxdılar və sərbəst buraxdılar, lakin onu döyən adamlar başqadır. Bu da absurddur. Səhralıqda, Lökbatan səhralıqda orada isə nə ki adam, biz it oluyor. Yəni, o da ağla sığmaz bir cavabdır. Ona görə də biz bu şikayəti mütləq prokurorla müraciət edəcəyik. Zatən baxmayacaqlar, amma bu hüquqi prosedurdur. Yəni, ünvanlı yazıyır ki, gələcəkdə məhkəmədə araşdırsınlar. Hal-hazırda özünüz necə istəyirsiniz? Dünən o döyümə döyəndə isti-isti heç nə hiss olmurdu. Axşam da hiss olmurdu. Bu gün artıq bir üzə verir o ağrılar, o ləkələr, göyərmə ləkələri artıq üzə çıxıb və çox kəskin ağrılar var. Mən düşürəm ki, bir də gedib, həstəxanada müayinələr keçməliyəm.